İsroru onurğa beynə keçir. Və belə balaca olduğuna görə bütün elementlər orada yerləşən strukturlar bir-birinə sıxdır. Ona görə də adətən uzunsov beyninin a pozulması zamanı orada yerləşən demeylər ki, bütün sinirlər bu patologiya qoşulur. Amma biz indi sizinlə həm ayrı-ayrılıqda sinirlər barədə danışacağıq, sonra isə birləşdirib bu sinirlərin patologiyası barədə burda bizə beyin köçüyünün xüsəsliyi göstərilir. Bizə yalnız buğun sol dil lazımdır. Buna görə mən biraz qaldıcaq və ə, fikir versiyə verim bu şəkildə qırmızı rəngdə nə göstərirsə, bu hərəkətə aid olan ə, strukturlardır. Ə, bu bulvar grupa ait. 9. uzun beyin siniri bu bir ıplak siniridir. Nervus glosa faringeus. nervus glosa faringeus karışık bir sinirdir. Onun nüveleri uzun sol beyinde yerleşir. İkinci sinir, nervus vagus, azan gücül gəllə belirtilir. Erbost aksessuorius lavesidir. Onun nüvəsi qismən uzunsoğ beldə yerləşir. Qismən isə onurğa belində yerləşir. Özü də onun onurğa belində yerləşdiyi hissəti daha böyükdür. Nəinki uzunsoğ beldə yerləşdiyi hissəsi. Ona görə də deyirlər ki, bu sinir əsasən ekstrakraniyal şorbaya doğru işdir, fəaliyyət göstərir. İtri qənalı şöbəsi isə çox kiçincə bir funksiya daşıyır. Belə 12-ci jüt kallə beyin siniri, dil altı siniri, nervus hypoglossus, bu sinir, ə sinirin nüvəsi yenə də uzun sol beyində yerləşir. İndi gəlir bu sinirlərin nüvələri barəsində danışaq. 9-cu və 10-cu sinirləri biz bir-birindən ayıra bilməyəcəyik. Bölə bilməyəcəyik yə birə baş verir. Çünki bu iki sinir ümumi funksiyaları var və bu ümumi funksiyalar ümumi olan növlərə bağlıdır. Belə ki 9-cu və 10-cu sinirə baxın, bax burada göstərilə. Bir növbə iki sinirə də aiddir. Bu növbə iki yerə bölünür. Onun yuxarı hissəsi və ə, aşağı hissəsi Yuxarı hissəsi 9-cu sinirə, aşağı hissəsi isə 10-cu sinirə aiddir. Bu nüvənin adı ikili nüvə və ya latınca ambigus təvəsi. Duklus ambigus ikili nüvə adlanır. Bunu biz artıq başa düşürük ki, real deyil ki, güvənin yarsı porulsu, yarısı isə porulmasın. Ona görə də adətən bu nüvə porulduqda həm 9-cu sinirə aid olan yuxarı hissəsi, həm də 10-cu sinirə aid olan aşağı hissəti birləşdirir. Bu nevə papo ambikvus nevədir, çünki hər iki sinirə aiddir, 9-a və 10-a. Baş beyindən, beyin qabığından kortika nuklyar yolları alanda, o kortika nuklyar yollar hissəvi çarpaz verir. Yəni bu nüvə ambigus nüvəsi həm sağ tərəfdə olan, həm sol tərəfdə olan hər ikisi yarım körə ilə bağlıdır. Ona görə də bir yarım körə pozularsa bu nüvənin heç bir mərkəzi innervasiyasında problem olmayacaq və bu problem olmadığına görə biz xəstədə heç bir mərkəzi pozulması ilə rastlaşmayacağıq. Belə Nə vaxt bunun ə, mərkəzi tozulması ola bilər? Çünki biz başa düşməliyik ki, iki tərəfdən innervasiya aldığına görə onun yalnız iki tərəfdən qabıx növbə yolu tozularsa, bu düvənin bu sinirini daha doğrusu mərkəzi tipli tozulması olacaq. Bəs bu sinirin periferik tozulmasına baxılacaq. Fikir verin, onun düfləri çıxı, bax belə beyin kökündən 2 sinirə aid olan sinir kökü yaradırlar, həm 9-cu sinirə aid olan sinir kökü hərəkət kökü yaradırlar, həm də 10-cu sinirə aid olan hərəkət kökü yaradırlar və belə çıxır ki, bu sinir bu növədən 2 sinir kökü xarici olur və gördüyünüz kimi yerləşməsinə görə biri yuxarıda, o digərləri isə aşağıya doğru dönələr ə liflər olur. Və bu liflər, ə birgə qovula bilərlər. Poliblər birgə qovula bilərlər. Həm sinir kökü təbiətində, həm də növbə təbiətində. İndi gəlin o növənin funksiyası ilə tamamilə tanış olaq, sonra digər növlərə keçək. Bu sinirləri başqacür təqdim eləmək olar, yoxsa çaşdırır. Nəvənin yuxarı hissəsi, abikusun yuxarı hissəsi mən dediyim kimi 9-cu sinirə aidd. 9-cu sinirə aid olan hissəsi ambikusu tərk edir və tərk etdikdən sonra sinir kökü yaradı və sinir kökü bircədana əzələləri innervasiya edir. Biz oqlaq əzələsi, stila burin gel. Bizuq laq əzələsi bir funksiya malikdir. Baxın, biz qida aldıqda, qidanı biz yedikdə və arxaya dilimizlə ötürdükdə, o qida getdikcə arxaya doğru bizuq laq əzələsi yığılara qırtdağı qapaq kimi bağlayır və tənəffüs yolları bağlı olur. Yediyimiz qida isə qida borusuna düşür. Bu normal uduaq aktıdır. Əgər bizuzlaq əzələsi iki tərəfdən pozularsa, yəni sol və sağ pozularda ödünərin e, pozulması iki tərəfli xarakter daşıyarsa, onda həstədə bizuzlaq əzələsi iki tərəfdən işlədir və qida qəbulu zamanı aşağı tənəffüs yolları açıq qalır, yediğimiz qida birbaşa tənəffüs yoluna düşür və ə, mexaniki asfeksi yaradır. Və xəstə 1 neçə dəqiqə ərzində boğulu bilir. Əgər bu böyük bir kütlə olarsa. Əgər bu kütlə kiçik olursa, onda ə, bu adamlar ə, qidalandıqda o ki, hər dəfə nəsi udmaq istəyəndə tənəffüs yollarına xırda qidalar düşsə, aspirasiyon pnömoneyala, bronxo pnömoneyala Asfiriton absesslər yaradır və bu xəstələrin vəziyyəti o qədər ağrılı olur ki, heç bir cərrah orada absess yaralsa da belə xəstəyə heç bir köməkli göstərmir. Yəni imtina eləyirlər və bu xəstələr sürüşür ki, əgər belə bir problem yaranarsa, mehfol olurlar, ölümlər. Deməli, həm birbaşa yaranan böyük fitləyən, mexaniki asfiksiyə, həm də xırda qida ə, gedib tərəfiş yol alır. O, şunda hər ikisi insan üçün qorxulu bir vəziyyət yaradır. Və ona görə də belə xəstələr birbaşa nazogastral zondla qidalanmaya keçməlidirlər. Əgər problem sağalmayan problem isə, yəni aradan götürülə bilməz. Məsələn, şiş xəstəliklərində belə olur. Xəstənin ömrü bir neçə aya qədər uzana bilər və o, o vaxtı necəsa kömək qidalandırmaq lazımdır xəstəni. Perenteral qidada çox saxlamaq olmaz böyrək problemləri çıxır. Ona görə də birbaşa ə, mədənin zəngləşməsi təqdirlər ona qoyulur və onun vasitəsilə ə, xəstə aylarla ə, qida qəbul eləyə bilmədikcə bu xəstəni biz qidalandıra bilərik. Aradan götürülən vəziyyətdirsə çox vaxt bizim xəstələrdə müvəqqəti olur. Bir aya qədər biz NASA qastroal zonq vasitəsi ilə xəstəni qidalandıra bilərik. Sözsüz ki, zonq vaxtaşırı dəyişir. Bu belə bu növən yuxarı hissəsinə aid olan toxum. Aşağı hissəsi isə müəllif iki funksiya daşıyır. Yəni 10-cu siniflərə aid olan hissə iki funksiyadır. Birincisi o bizim Ə, ə yumşaq damağımızın innervasiyasıdır. İkinci isə dil tellərinin innervasiyası. Ə, bir də bu slaydı dəyişmək deyirəm. Göstər Like, dəyişdi yoxsa yox? Dəyişdi. Gülmə. Bax indi. Dəyişdi idi, dəyişmədi. Bəli. Yəni mən çox səpi eləmişəm. Zoomda yeniləy, yeniləşmə nəsi var idi. Mən onu ə, yeniləşdirmişəm və ona görə də bu mət problemlər törətdi. Baxın, bu bizim yumşaq da ma siz görürsüz ki, bax bu sərt damaqdır, öldə ola. Bu isə yumşaq damaq. Deyilər yumşaq damağın sağ və sol perdələri vardır və ortada u bulur dil çay sallanır. Normal adamda bax bu yumşaq damaq mütləq simmetrik olmalıdır. Və dil çay ortada sallanmalıdır. Dil çay heç yerə əyilməli deyil, nə sağa, nə sola əyilməli deyil. Ə, başqa dircəyin hansı funksiyası olmalıdır? Bağda işte, yumşaq damağın hansı funksiyası olmalıdır? Əgər mən şubatını götürüb bura toxunuramsa bu yerlərə. Mən yumşaq damağı qıcıqlandırıramsa və cavab olaraq yumşaq damaq qalxmalıdır yuxarı. Biz bunu çox yaxşı görürük. Və bu pərdə yığılır, qalxır yuxarı, amma simmetrik qalxır da, iki tərəfdən də qalxır və dircəyi özü ilə bərabər aparır yuxarı. Bu normal, yumşaq damaq refleksidir. Bundan başqa, xəstəyə fonasiya verəndə fonatı səssiz çıxarısı deməkdir. Mən desəm "a" deyəndə qısa "a" deyərək bu refleksə yaxşı görək, yenə də yumşaq damaq iki tərəfdən yuxarı qalxmalıdır və dilcəyi simmetrik olaraq öyrəyindən dartmalıdır yuxarı. Bu yenə normal reaksiyadır. Deməli, panadsı zamanı yığılmalıdır, şipateli toxumduranda yığılmalıdır. İkisi də simmetrik olmalıdır və dilçək ortada olmalıdır. Bu göstərir ki, ambigusun aşağı hissəsindən bura gələn innervasiya normaldır. Ondan başqa, biz də udquma deyillər, udlaq refleksidir deyillər, yəni müxtəlif olur adı, amma mənası bir. ER diş spatelini götürüb xəstənin əsləyinə doğru, yəni dilin kökünə basırsa, spatelə aparırsa, onda yadınıza salın sizin hər vaxtı boğazınıza baxıblar. Onda öqümə cavab olur və insan udqumur. Bax bu cavab göstərir normanı. Yəni göstərir ki, bu adamda udla refleksiya normaldır. Belə adamlarda yuxarı tərəfəş yollarına ə, bizim qorxumuz olur da deyirik ki yuxarı tərəfə yollarda heç nə düşməyəcək. A udlaq refleksiy göstərir ki udması aşağı tənəffüs yollarına da getməyəcək. Udma aktındığı zamanı heç bir gedə bilmək çünki udlaq refleksdə canlıdır və udlaq refleksinə cavab canlıdır. Bax bu mən ə, xəstəyə zond qoyummu, qoymayım mı? opunu yoxlayanda mən həm yumşaq damağı yoxlayıram, yəni gözümla görəm çünki bizudla xəzərəsini biz görə bilmirik. Yumşaq damağa baxıram və udlaq refleksi. Bu ikisi bir yerdə mənə qismən informasiya verir udma aktı haqqında. Nə olur patologiyada? Bax bu yumşaq damağa. Patoloji zamanda hansısa bir tərəfdə Mən görürəm ki, xəstə ağzını açanda, mən əsnəyə baxıram, görürəm ki, yumşaq damağın tərdişi burada yox, aşağıdadır. Və sössüz ki, bu tərəf onda güclü olacaq, bu patoloji tərəf olacaq. Bu isə güclü tərəf. Ona görə də dil çəyi dartacaq o güclü tərəf öz tərəfinə, yəni sağlam tərəfə doğru dil çəkəyilmiş olacaq. Və əgər mən xəstəyə fonasiya verirəm isə, yəni A deyilirəmsə, bu e, yuşaqdan bax, qalxır və dilçəyi daha da dartır da öz tərəfinə. Xəstə tərəfi isə ya az qalxır, ya da heç qalxmır. O baxır nisbi bolduq məsləhə tam bol olmaz da. Və bu zaman əgər mən xəstəyə su versəm, su içməyi təklif etsəm, xəstə suyu içərkən onu balaca udumla içib fasiklələrlə içəcək. Çünki o üz udmasına artıq qədir. Əyr mən xəstəyə tövsiyə edirəm ki, birbaşa ud. Lazım deyil belə udum-udum udmaq. Onda xəstə deyəcək, "Doktor, mən bunu bacarmıram." Əgər siz ona təklif eləsən belə bir şey, o, ud, ikinci udumunu ağrıcı qab olarsa, çəkəmə baş verir. Nə deməkdir çəkəmə? Udma axınının pozulması mənçasində bu su yuxarı qalxır, çünki burun boşluğu açıq qalır bir və ya iki tərəfdən yumuşaq damaq qalxmır, ona görə burun boşluğunu bağlamır, yəda nisbi bağlayır, qismən bağlayır və nəticədə xəstənin suyu, içdiyi su burununa gedir və burunundan <coughs> xaric olur. Və bu da ə, Azərbaycan qanıdır. Gediyi burunundan gəlir. Hə? Bax bu mən Bulbar qrup şifrələrinin bu pozulmanı götürlər bir süyür. Başqa nə olur bu xəstələrdə? Başqa necə mən bu pozulmanın xəstədə ə, başa düşə bilər. İzləyə bilərəm. <coughs> Hər bir insan danışanda əgər əlini üzünün qarşısında boyotsa və danışsa, o görəcək ki, ağızdan hava xaric olur. Və bu hava patoxu Yalnız ağız səviyyəsində olmalıdır. Başqa bir yerdə olmalı deyil. Ə, amma bu xəstələrdə yuxuşaq damaq, ayaq sallaqdırsa, bir tərəfdən və ya iki tərəfdən burun boşluğu açıq qaldıqda xarici olan havanın iki patoxu yaranır. Biri ağız səviyyəsində biz əlimizlə hiss edirik. O biri isə burun və ayrı 2 hava axını yaranırsa, artıq başa düşmürlər ki, yumşaq damaq normal işləyir. Və bu hava axını nəyi yaradır? Xəstənin səsinin dəyişir. Xəstənin səsi urum səsinə çevrilir. Bax, bir qrip qripli olanda səsi beləyi dəyişir. Bax, elə bir ona oxşar bir səs yaradır. Buna Azərbaycan kitablarında dırnaq arası tun tun deyirlər. Tın tın səs tun ses, yəni burun səsi. Bu sözü deyəndə elə bir o səsi eşidilir. Ondan başqa ə, mən sadəcəm ki, o ambigvus ləvəsin aşağı hissəsində səs tellərində innovasiya gedir. Bu səs tellərini biz heç görə bilmərik, funksiyasını heç görə sədinlə yoxlaya bilmərik, amma xəstənin səsinə eşitdə bilərsən. Əgər səs tellərinin qismən İnervatsiyası pozulupsa, olar poşlularsa, atonik salaq vəziyyət alırlarsa, orada xəstənin xırıltılı olur səsi, amma əgər ə, heç yoxdursa, iki tərəfdə nervatsiyası pozulubsa, xəstənin səsi olmur. İndi gəlin bu ambigus növəsinin patologiyasını birləşdirək və baxaq, ambigus növəsi əgər pozularsa, da xəstədə Onda xəstədə nə alınacaq? Ambigvus lübəsinin tam podulması nəticəsində bir tərəfdə ola bilər, ikinci tərəfdə ola bilər. Udma axdı podulacaq. Əgər udma axdı qismən podulubsa, buna diskfagi deyilir. Əgər udma axdı tam podulubsa, ona a afagiya deyilir. Afagiya iki tərəfli olmaya xasdır. Bir tərəfli yox. Və əgər xəstənin səsi burulursa, burunda danışır və ya xırıltılıdır səsi və ya ikisinin də birləşməsi, həm xırıltılısə, həm burun nitki, onda biz deyirik disfoniya yaranır. Əgər xəstədə ə, səs tellərinin vibrasiyası tam pozulursa, ses icrası mümkün olmur və afoniya yaranır. Afoniya yenə də abikus növbətinin iki tərəfli pozulması nəticəsində yaranır. Artıq biz 9-cu və 10-cu siniflərin hərəkətli portsiyasını bildik. İndi bizə lazımdır 9-cu sinirlə 10-cu sinirin bir dənədə ümumi olan növbəsi Baxın, sarı rəngdə olan növbədir. Univer adlanır. Tək yol nüvəsi. Traktus solitarii. Nuklius traktus solitarii. Tək yol nüvəsinin bir iki funksiyası var. Və kimdə köhnə kitabdırsa, onlar başqa gör oxuyacaqlar indi. Təti kitablarda belə verirlər. Mən eşitmirəm sizə o köhnə kitabda olan adı təqdim edeyimmi, eləmeyimmi? Müasir kitablarda bir adı var. Tractatus Suvitarii. Amma köhnə kitablarda belə yazılıb. Bu nüvəni iki yerə bölürdülər. Nüvənin yuxarı hissəsini ayrıca bir nüvə kimi qəbul eləyirlər və deyirlər, bu Tractatus Suvitariidir vəsiti. Onun aşağı hissəsi isə 9 və 10-cu sinirə ümumi nüvə kimi qəbul edirlər və ona alle sinirə nüvəsi deyirlər. Yəni boz qanad nüvəsi. Əgər siz teleşüzü oxuyursunuzsa kitabdan, siz bilinki o hamısı bax bu nüvəyə aiddir. Traktor solitarii nüvəsi. İndi birləşdirilib bu var. Traktor solitarii nüvəsi ikinci funksiyası on var. Onun bir funksiyası xaricigə keçəsindən gələn funksiya yalnız 9-cu sinirə aiddir və bu hiss isti addat bilmə istiyadına aid olan hissədir, dad bilmə. Biz bilirik ki, dad bilmənin dildə ə, ön üçdəki istətinini təmin edən kimdir? Bunu keçmişdik sizinlə. üç siniri. Yəni daha dəqiq daha dəqiq onun bir daha şaxəsi. Quba ki şaxəsi mənim. Sə bir teyid yadınızdadır kanalda verən şaxə. Bəli bə. Bu kəndi telindən öz üçlük hissəsinə gəlirdi və bir-bir iki dur, qrup və duzu bağlı. Iı, traktus palatarii nüvəsindən xam glifler isə hansı ki dad bilməyə aiddir. Onlar dilin arxa 1/3 hissəsində acı dadı təmin edir. Acı. Ta. İndi ıı, bu, nüvənin Bax, bu nüvənin aşağı hissəsi. Bax budur bu aşağı hissəsi hansı ki deyimi köhnə kitablarda alitcineri adlandırır. Biz i̇ndi yalnız deyicək traktor salıtdı. Bu düvənin aşağı hissəsində hər iki sinirin ə, birgə ə, funksiyası olacaq. Mən ə, bu tərəfdə vaxt girəcəm. Bax, hər dəfə bu şeyi deyirəm sizə. Çünki qısara bilmərik belə tez zamanda. Onun aşağı hissəsində Faktiki olaraq necə yadda saxlaqlar? Ağız boşluğunda yerləşən bütün strukturların ümumi hissiyatı təmin edir. Və bu ümumi hissiyat hətta qida borusunun yuxarı 1/3 hissəsinə qədər gedir. Ona görə deyirlər ki, insan qida borusuna qidanın gedib düşməsini hiss etməlidir. Və onu hiss eləyir və başa çürük düzgün getdi qida. Bax bu həmin bu növbədən bütün bizim ağız boşluğumuzda yerləşən strukturların ümumi hissiyatı təmin olur. O. O cümlədə sərt damağın, yumşaq damağın, əsnəyən dil çəyi, a, dediyim kimi qida borusunun yuxarı üçdə bir hissəsi, ondan sonra ə, dilin Çöki hiss etdi ümümiyyətə lazım olduğu bir qidanın ora gəlib düşməsini hiss edək. Və qida qabulunda biz başa düşərik ki, qida necə parçalanmış, çiğ çeynəmiş, udmağa hazırdır yoxsa yox. Və bunun hamısının təminatını bu növbə aparır. Ümumi nöqquz və od üçün ümumi növbədir. Və var 9-cu cinir yalnız özünə məxsus olan növə bax bu aşağı ağız suyu ifrazı növəsidir 10-cu sinirə bu növün heç bir adət o parasimpatik növədir hansı ki ağız suyu bezlərini innervasi edəcək və bu funksiya başlayır yalnız 9-cu sinir tək uzunçu sinirdən çıxan liflər isə mütləq hansısa gangliona gedəcəklər. Vegetativ sistemində başqa çıxış yolu yoxdur. Və bu ganglionlər, a, adlanır yadınızda